Şəkidə ölən uşaqların sayı hesabı yoxdur. Elxan Usubov da deyib, bəli, mənim xəbərim var bu uşaq ölümlərindən. Bu uşaq ölümlərindən xəbəri olan kəs bir dəfə maraqlanmış ki, bu uşaq nədən ölür, niyə ölür? Şikayətçi bildirir ki, Şəki şəhər mərkəzi xəstəxananın baş həkimi Elçin Əmirovdan narazıdır. O, ona düzgün diaqnoz qoyulmadığını, buna görə 33 həftəlik hamiləliyinin sonlandırıldığını bildirir. Şəki şəhər mərkəzi xəstəxananın baş həkimi Elçin Əmirov haqqında ciddi bir tədbir görülsün. Bu Elçin Əmirov, mən 2 həftə bundan qabaq bizim icra başçımız Elxan Usubovun qəbulunda oldum, o da oradaydı. Həmən orada olanda mən bunlarda işi obyektiv baxılması üçün xahiş elədim. Mənə də söz verildi ki, işi obyektiv baxılacaq və sizə bir cavab göstəriləcək, göndəriləcək. Bu da mənim evimizə göndərilən cavab. Elçin Əmirovdan cavab gəlib. Elçin Əmirov burada bildirir ki, xəstəliyimizin adı anemiya və proteinuriya. Mən birinci dəfədir bu şeyi eşidirəm, ancaq ondan qabaqda epiqraz verib mənə xəstəxana. Həmən mərkəzi xəstəxana ki, tam diaqnoz, əsas xəstəlik yanaşı gedən ağırlaşmalar, 33 həftəlik hamiləlik, preeklampsiya və anemiya. Bax, eyni diaqnozu, bax, burada bunun səhiyyə, bu Şəki rayon səhiyyəsinin peçatı da var. Yəni, sırf özləri verəndə. Amma bu göndəriblər, burada heç bir peçat sat yoxdur. Bu nə çağırdısa, yalnız qolunu çəkib, heç xəstəxananın peçatı da yoxdur. Şikayətçi əlavə edir ki, mərkəzi xəstəxanada dəfələrlə uşaq və ana ölümü baş verir. Lakin Şəki şəhər icra başçısının bundan xəbəri olsa da heç bir tədbir görülmür. Vətəndaş kanalımız vasitəsilə 1-ci vitse-prezident Mehriban Əliyevaya səslənir. O, bu məsələnin ciddi araşdırılmasını, bu halların aradan qaldırılmasını və günahkarların cəzasını almasını istəyir. Bizim 1-ci xanımımız, yalnız ümidim sizədir. Yalnız sizsiz qadınların arxasında dayanan, qadınlara kömək eləyən. Bax, mənim yetim qızam, atam, anam, qardaşım, bacım yoxdur. Ümidim sizədir. Mənim uşağım öldü. Bu uşağın ölüm səbəbini də bilmirəm. O medyadan verdiyim çağız, güya ki, ödəm olub, nə olub, nə olub. O gün maraqlandım, gördüm uşaqların 99%-na o medya eyni diagnozu verir. Eyni diagnozu, hamı ki, anada mikrob çəkir uşağa və uşaq tələf olur. Bu nə dərəcədə düzgündür. Şəkidə ölən uşaqların sayı hesabı yoxdur. Elxan Usubov da deyib, bəli, mənim xəbərim var bu uşaq ölümlərindən. Bu uşaq ölümlərindən xəbəri olan kəs bir dəfə maraqlanmış ki, bu uşaq nədən ölür, niyə ölür? Yarımçıq doğulur, ad doğulub ki, bizimki printiyarda nədir, boşum, elə bir xidmətdir. Bütün rayonlardan bizə gəlir, ağır xəstələri bizə göndərilir, ağır xəstələri çox naxıq göndərirlər Şəkiyə. Çünki bax, Oğuzdan o gün bir qadın gəldi, mənim uşağım olan Ərəfədə, həmən o qadının da əməliyyatla oldu, uşağı öldü, Oğuzun Bayan kəndindən idi, yəni ünvanla tanıyıram. Sonra Şəki rayonunda qayı işçisidir, inspektor Azər, Azər Quliyev. Onun da qızı burada öldü. O YouTube-da paylaşdı, sonra geri götürdü. Neynədilər, nə qardılar? Geri götürdü. Yəni, ölənlərin sayı hesabı dəhşət dərəcədədir. Heç kimdə baxmır. Hal-hazırda Mehriban xanım, bizim baş həkimimiz, doğum şöbəsinin baş həkiminin əlində iki dəfə qadın ölümü olub. Uşaq ölümü də ki, daha sel su kimi gedir. Sizdən xahiş edirəm, qurban olun. Bax, bu işi belə qoymayın. Yalnız sizə dümdüm, bir baxın, maraqlanın. Siz həmişə bizim cənab prezidentimiz deyir ki, mənə bir siqnal göndərsin vətəndaş ki, mən bunu bilə bilim. Qurban olun, sizdən başqa dəstəyim, köməyim yoxdur.